Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazar. İklim iclasında 3 ölkə Bakıya görə mübahisə etdi. Qazaxıstan, Qırğızıstan və Tacikistan kitində Azərbaycana görə digər üzvlərlə mübahisə ediblər. Axar Az xəbər verir ki, bu barədə politoloq Zaur Məmmədov danışıb. O bildirib ki, iclasla bağlı gizlədilən məqamlar var. İclas haqqında ilkin mətn rəsmi saytdan bir neçə dəqiqə sonra silinərək yenisi ilə əvəz olundu. Görüşün yekunlarına dair ilkin versiyada aşağıdakılar qeyd olunurdu. Kitabın qərargah və katibliyinin iştirakı ilə dünən baş tutan iclasda Azərbaycana və Türkiyəyə qarşı sərt fikirlər səsləndirilib. Rusiyanın kitabındakı daimi təmsilçisi Mikhail Agasandyan Azərbaycan və Türkiyənin güya NATO ilə birlikdə vəziyyəti gərginləşdirməsinə icazə verməyəcəklərini, bölgəyə hərbi kontingentin göndərilməsinin lazımlığını qeyd edib. Belarus nümayəndəsi Agasandyanın fikri ilə razılaşıb. Qazaxıstan, Qırğızıstan və Tacikistan etiraz edib, yuxarıda deyilənləri bir tərəfli fikir adlandırıblar və bu cür qərara dəstək verməyəcəklərini bildiriblər. Bundan sonra Mərkəzi Asiya dövlətlərinin fikri ortaq qərar kimi qəbul edilib. Aydın məsələdir ki, Mikhail Agasandyan erməni etnik mənsubiyyətinin maraqlarından çıxış edərək subyektiv fikir söyləyib. Sirr deyil ki, Rusiya Prezidenti ilə Xarici İşlər Nazirliyi və Müdafiə Nazirliyi arasında Qafqaza fərqli yanaşmalar mövcuddur. Amma Agasandyan məqsədinə çatmadı. Moskva tərəfindən balanslı bəyanat verildi. Hər halda dünənki hadisə bir daha göstərdi ki, Ermənistanın üzvü olduğu təşkilatlarda belə heç bir çəkisi yoxdur. Qeyd edək ki, kitabın sərhəddəki qarşıdurmalarla bağlı fövqəladə toplantısı ötən gün onlayn qaydada keçirilib. Toplantıda bölgəyə kitab missiyası göndərməklə bağlı razılıq əldə edilib. Missiya Azərbaycan-Ermənistan sərhəddinə gələrək araşdırma aparacaq və hesabat hazırlayacaq. İranlı diplomatdan Azərbaycana həqarət. Onlara üz vermək lazım deyil. Təbrizin keçmiş millət vəkili, İranın Tacikistanda keçmiş səfiri Əli Əsxər Şeyrdus Azərbaycan haqqında həqarətli fikirlər səsləndirib. Yeni Sabah xəbər verir ki, bu haqda video sosial şəbəkələrdə yayılıb. Clubhouse-da çıxış edən diplomat bildirib ki, İran rəsmiləri Azərbaycanda İran haqqında səslənən fikirlərə baş qoşmamalıdır. Onlara üz vermək lazım deyil. Cənubi Azərbaycan deyə bir şey yoxdur. Mən bunu vaxtilə Azərbaycanda televiziya kanallarında da demişəm. İllər əvvəl onların böyük şəxsiyyətlərindən biri bizə qonaq gəlmişdi. O gedəndən sonra gördüm ki, anam su borusunu əlinə alıb xalçaları evi yuyur. Dedim ki, niyə belə eləyirsən? Anam cavab verdi ki, onlar murdardır, ona görə də evi təmizləyirəm. Bizim onlara baxışımız belə olub. Azərbaycan kimdir ki, İrandan torpaq iddiası etsin? Diplomat həmçinin Cənubi Azərbaycanın müstəqilliyi ilə bağlı səslənən fikirləri zarafat kimi qəbul etməyin lazım olduğunu deyib. Düşmən itirdiyi mövqelər üçün yenidən hücuma keçdi. 30-a qədər itib. Bugün səhər düşmən tərəf itirdiyi mövqeləri geri qaytarmaq üçün hücuma keçib. Pravda Az xəbər verir ki, bu barədə cəli bir məlumat yayıb. Bildirilir ki, sentyabrın 14-də səhər saatlarında Ermənistan Laçın və Kəlbəcər istiqamətlərində mövqelərimizi artilleriya atəşinə məruz qoyub. Mənbələrin məlumatına görə düşmən də itirdiyi mövqeləri geri qaytarmağa cəhd edib. Lakin bölmələrimiz tərəfindən hücumun qarşısı qətiyyətlə alınıb. Nəticədə düşmən ciddi itkilər verərək 30-a qədər Aqil Abbas Zəngəzur dəhlizini verməsələr Laçın dəhlizini bağlayacağıq. Biz Ermənistanın ərazisinə girsək, hələ girməmişik. Fransa məsələni BMT-yə qaldırıb. Bizə güllə, top, raket atan obyektlərə biz də cavab atəşi açmışıq. Bizi təcavüzkar adlandırırlar. 30 il bizə əziblər, qırıblar, ərazimizin 20%-ni işğal ediblər, hansısa dünya dövləti bir dəfə etirazını bildirməyib, heç Ermənistanı embargo da təşkil etməyib. Əksinə, Fransa ABŞ başda olmaqla maddi yardım ediblər, Ermənistanda və Qarabağda yaşayan ermənilərə milyardlarla dollar pul veriblər. İndi bunların Ermənistan ərazisində iki postunu dağıtmışıq, şüvəni salıblar. Bu sözləri Pravda Azı açıqlamasında Milli Məclisin deputatı Aqil Abbas deyib. Abbas qeyd edib ki, Azərbaycan hücum etmək deyil, sülh istəyir. Layiqli cavablarını veririk. Onlar Zəngəzur dəhlizini verməsələr, biz də Laçın dəhlizini bağlayacağıq. Və salam. Ondan sonra görək nə edəcəklər, hardan nəfəs alacaqlar. Bir aydır hər gün ermənilər iri çaplı pulemyotlardan, silahlardan postlarımıza, bölüklərimizə atəş açır. Bundan başqa Qarabağda sülh məramlılar olan ərazilərdən də bizə atəşə tuturlar. Bilinirdi ki, nəsə olacaq. Müdafiə Nazirliyi yəqin bu haqda məlumatlı olub. Müdafiəni daha düzgün təşkil etməli idilər. Onlara məsləhət verə bilmərəm, oradakılar generallardır, deputat bildirib. İskəndər raketlərinin saxlanıldığı hərbi baza vurulub. Azərbaycan ordusunun Cermuq şəhəri yaxınlığında Keçid su anbarının sahilində yerləşən erməni hərbi bazasına raket zərbələri endirdiyi bildirilir. Az Politika Info xəbər verir ki, bu barədə Ermənistan mediası məlumat yayıb.
Məlumatda qeyd olunur ki, Ermənistana məxsus İskəndər raket kompleksləri bu hərbi bazada saxlanılırdı. Ermənistanın sentyabrda əməliyyata başlayacağına dair əvvəldən mesajlar alırdıq. Məhz sentyabrın 27-sindən başlayaraq Ermənistanın Azərbaycana qarşı revanşist əməliyyat həyata keçirəcəyi ilə bağlı bir sıra mesajlar alırdı. Bu sözləri Yeni Sabah azı açıqlamasında siyasi şərhçi İlyas Hüseynov deyib. Xatırladaq ki, müharibənin ikinci il dönümü ərəfəsində erməni mediasında Azərbaycana qarşı yeni revanşist əməliyyatlara çağırışlar edilib. Həmçinin bir sıra ekspertlər sentyabr ayının iki ölkə üçün də ağır keçəcəyini, habelə yeni bir qisas əməliyyatına start verə biləcəyini istisna etməyib. Öz növbəsində Hüseynov deyib ki, Azərbaycan və Ermənistanda bu ilin payızında cəbhədə vəziyyətin gərginləşməsi ilə bağlı bir sıra proqnozlar əvvəldən var idi. Ermənistan tərəfi informasiya siyasəti sahəsində ənənəvi olaraq bu xəbərlərlə manipulyasiya edirdi. Avqustun 31-də baş tutan Brüssel görüşündən dərhal sonra Azərbaycanın mövqeləri sistematik və intensiv şəkildə atəşə tutulmağa başlandı və atəşkəs rejiminin pozulması gərginliyi formalaşdırdı. Azərbaycanda tərəfi təbii ki, mövqelərinin sistematik atəşə tutulması halı ilə razılaşa bilməzdi. Ermənistanı bu cür hərəkətlərdən çəkindirmək üçün rəsmi Bakı müəyyən addımlar atırdı. Çünki eskalasiyanın meydana gəlməsi ilk növbədə sülh prosesi ilə bağlı danışıqlara mənfi təsir göstərirdi. Hüseynov əlavə edib ki, sentyabrın 12-sindən başlayan proseslər onu göstərdi ki, Ermənistan tərəfi sülhü istəmir və radikal revanşist qüvvələrin təhriki ilə siyasi danışıqları pozub. Məhz sentyabrın 27-sindən başlayaraq Azərbaycana qarşı Ermənistan tərəfindən revanşist əməliyyatın həyata keçiriləcəyi ilə bağlı bir sıra mesajlar alırdı. Amma anlamaq lazımdır ki, Azərbaycan çox güclü dövlətdir və vətən müharibəsində Azərbaycan öz potensialını nümayiş etdirdi, o cümlədən dünyanın hərb tarixinə düşəcəyi qələbə qazandı. Siyasi analitik söyləyib ki, hazırki durumda Ermənistanın havadarları və erməni lobbisi Ermənistanı yeni müharibəyə təhrik edir və özünü erməni xalqının düşməni kimi göstərir. Ermənistanda ən azı hərb elmindən, güclərin müqayisəsindən və insan resurslarının potensialından anlayan hər hansısa bir şəxs varsa baş verən proseslərlə bağlı öz səsini qaldırmalıdır. Çünki Ermənistan tərəfi baş verən son proseslərdə çox sarsıdıcı zərbələr aldı. Bundan sonra Azərbaycanın ərazi bütövlüyü, milli təhlükəsizliyi, suverenliyi və sərhədlərinin toxunulmazlığına istənilən formada təhdid göstərən addımlara qabaqlayıcı tədbirlər görüləcək və Azərbaycan öz döyüş hazırlığına, habelə mənəvi psixoloji ruhunu hər zaman yüksək tutur və tutacaq. Müsahibimizin sözlərinə görə ordumuzun müxtəlif təxribatların qarşısını almaq üçün istənilən qədər gücü var. Azərbaycanın səbrini daşdırmasınlar, Azərbaycanın ordusuna qarşı hər hansısa məkili planlar həyata keçirilməsin. BMT Təhlükəsizlik Şurasında ölkəmizə qarşı iclasın çağırılması, kütləvi Ermənistan-Azərbaycan sərhədində baş verən hadisələrin müzakirəsi bütün bunlar ölkəmizə təzyiqlərin daha da artırılmasına hesablanıb. Ermənistan bununla özü üçün dividentlər qazanmağa habelə başnazir Nikol Paşinyan hakimiyyətini möhkəmləndirməyə çalışır. Lakin bütün niyyətlər əbəsdir. Cənubi Qafqazda sülhün təhlükəsizliyin qorunmasından başqa heç bir alternativ yoxdur. Yekunda siyasi şərhçi bəyan edib ki, Azərbaycan 10 noyabr bəyanatında göstərilmiş bütün müddəaların icrasını həyata keçirəcək.